da Çində çox yaxşı bir marka sayılır. Yəni hər cürə necə deyirlər, müştərisi var da bunun. Şimdi qiymətinə baxarım, görüm bu neçədir. Təkəri neçədir bunun deməli. 225, 20'lik, 50, 20. Yaxşıdır yəni hündürlüyünə görə. İçinə də baxacağam. Yəni şəhər içi üçün vapşe idealdır da. Qadın üçün vapşe demək olar ki, yaxşı bir maşın. Sadəcə baxacağam görüm bunun Aito ilə qiymət fərqi nədir bunların? Material da gözəldir. Sonra tavanı da iki yerdən iki gözlüdür. Burada da porto probleması var. Burada ondan sonra bilmirəm bu variantı bir deyil. Çünki böyük ehtimal hər şeyi var. Altda da qoşulublar. Padnoşkası da var. Yəqin ki manuel qoyublar, ona görə açılmır. Ya Allah! İndi içinə də baxaq bunun. Gözlüyünə kameralı. 2 dənə monitoru var. Kiçik monitor. 2 telefon zaryadka yeri var. Kofe yeri var. Canım sizə desin. Burada bir dənə böyük gözü var. Onu demək istəyirəm ki, materialı özünə məxsus material var. Yaxşıdır yəni şey olaraq rəng və toxunuşunda da belə zövq verən bir şeydir. Altda da yenə boşluq var. Ondan sonra canım sizə desin. Rolu da abıç oldu. Biraz burası val deyil. Yeni modellərin hamısında elədir. Sonra silindir blokası hamısı knopka ilandır. Dedim ki, bunun sadəcə komplektasiyasına da baxmaq lazımdır. Deməli, və bunu avtomata qoymaq lazım ki, qapı örtülməyidir, açılmalıdır. Böyük ehtimal, bunda da var, tormozu bassın, qapı örtülür. Yəni, bu, mənim anladığım qədər full komplektasiyası deyil, yəni bu modelin orta komplektasiyasıdır. Qapı pilisosdur. Ondan sonra bu içəri girib çıxmağı pultladı yəqin ki. Radar sistemi, kamera, ümumiyyətlə 3 dənə lidarı var. Akıllı şey. Yəni bu markaları içində çox yaxşı markalardan biri sayılır. Qiyməti də düşünürəm ki, elə ucuz bir şey deyil. Öyle canım görüm. Nə olub, 2026 atılır. Bir də bunu maraqlandırır ki, 2026 bir qalın üretim var mı, yox.